Bakıda sevgi münasibətində olduğu qadına qarşı dələduzluq etmiş şəxs cinayət məsuliyyətinə cəlb edilib. Qlabalaz Qafqaz İnfo İstanı xəbər verir ki, paytaxtın mərkəzində maklerlik və evlərin təmiri fəaliyyəti ilə məşğul olan 1986-cı il təvəllüdlü R. Həsənova külli miqdarda dələduzluq maddəsi ilə iş açılıb. Məlum olub ki, R. Həsənov 2023-cü ildə ev almaq və təmir etmək adı ilə sevgi münasibətində olduğu Gülbahar adlı qadından hissə olmaqla 235 min manat alıb. Pulları Gülbahardan və onun anasından alan şəxs Azərbaycanı tərk edərək Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərinə gedib. R. Həsənovun qaçdığını görən qadın onun barəsində polisə şikayət edib və cinayət işi açılıb. Bu il isə R. Həsənov tutularaq istintaqa cəlb edilib. Onun barəsində ev dustaqlığı qətimkan tədbiri seçilib. Şikayətçi qadın qarşı tərəfin vurduğu zərəri tam ödədiyini bildirərək ona qarşı şikayət və tələbinin olmadığını deyib. Məhkəmə R. Həsənova 6 il azadlıqdan məhrum etmə cəzası təyin edib. Lakin cəza 2 il sınaq müddəti verilməklə şərti hesab edilib. Onun barəsindəki ev dustaqlığı qətimkan tədbiri də ləğv edilib.